Azərbaycan Dövlət Film Fondunda xalq rəssamı, Dövlət Mükafatı Laureatı Mikayıl Abdullayevin 100 illik yübileyinə həsr olunan foto sərgi keçirilib. Sərgidə əks olunan nadir foto sənədlər Rusiyadan şəxsi arxivdən Azərbaycan Dövlət Film Fonduna hədiyə edilib. Daha sonra Film Fondu tərəfindən bərpa edilən Mikayıl Abdullayevin filmi nümayiş olunub. Dövlət rəsim qalibiyyəsindəki, onlar bizi dəstəklədilər. Ceyran xanım Mahmudova, Bu böyük sənətkarın 100 illik yübileyinə vaxtıyla 50 il bundan öncə çəkilmiş Mikayıl Abdullayev filmini bərpa etdik və onu bugünləri prezentasiyasını keçirdik və eyni zamanda Rusiyadan şəxsi arxivdən bizə Mikayıl Abdullayevin 40-a yaxın çox nadir fotoları hədiyə olundu və bu fotolar üzləri yox, onların negativləri və biz o negativlərdən çox unikal şəkillər əldə etdik. Və bu günləri həmin o şəkillər də bizim burada təşkil olmuş sərgidə nümayiş olunur.